Verilişin baş sponsoru Aylin Group Temizlik Hizmetleri. Verilişin sponsoru Deniz Mebel Salonu. Deniz Mebel, evlerimizin seyirleyici güşesi. Verilişin sponsoru Melisa Group Yaşayış Kompleksi. Verilişin sponsoru Art Dekor. Bugün tekvime baktım yine. Gün hemen gündür, sen yoksan niye? Bıraktım seni için, seni özledim diye. Eşk dediğini yüreğimden silemezsen, ben nice sevdiğimi sen bile bilemezsen. Eşk dediğini yüreğimden silemezsen, ben nice sevdiğimi sen bile bilemezsen. Küler esti, der çektim daha besti. De kimle yolumu kesti? Sensizim, sensizim. Yine duygular coştu, sanma yüreğim boştu. Ben evvelette koştu, sensizim, sensizim. Çok sevmişim, yar nece bilmemişim. Ben seni istemişim. Umurumda değil. Boş vermişim, çok sevmişim, yar nece bilmemişim. Ben seni istemişim. Soyuk kürekler esti, der çektim daha besti. Ekimler yolumu kesti. Sensizim, sensizim. Yine duygular coştu, sanma yüreğim boştu. Ben evvelette koştum. Sensizim, sensizim. O hayalları, rüyaları unutmuşam. Sen verdiğin gülleri çiçekler kurutmuşam. O hayalları, rüyaları unutmuşam. Sen verdiğin gülleri çiçekler kurutmuşum. Soyuk kürekler esti, der çektim daha besti. Dikimler yolum kesti. Sensizim, sensizim. Yine duygular coştu, sanma yüreğim koştu. Mene belette koştu. Sensizim, sensizim. Ay teşekkürler, ay teşekkürler Damla. Teşekkür ederim. Damla, sesim gelir mi? Aha, nece sen? Teşekkür ederim Mami Hanım. Sensizem dedin ama sensiz olma, bizsiz de olma, biz de sensiz olmayalım. Amin. Gününüz aydın olsun aziz güzel izleyicilerimiz, necesiniz? Biz yaxşıyıq, gelmişik sizin görüşünüzü. Əhval ruhiyyamız əladır, həftə başlayır, gözəl başlayırıq məncə. Gözəl olacaq her şey bizim için, hayat gözəldir, yaşamağa dəyər. Qonaqlarımız da var, mövzumuz isə bugün sərbəstdir. Niyə? Çünki her mövzuda danışacağıq. Ona görə də mən istədim ki, mövzu qoymayaq, her şeyden
bizden danışabilirsiniz. Sadece olarak 516-804 numaralarına zeng vurun. Bugünkü ehval ruhiyenizden danışın, sabahkinden danışın, dünen ne inanmışsınız ondan danışın, ne yemişsiniz, ne içmişsiniz. Her şeyi bizden bölüşebilirsiniz. 510-38-04 numaralarına mütləq zeng vurup bizimle hem sohbet olun. Böyle necəsiz dedim bilirəm yaxşısı, sensizəm dedi ama sensiz olmaz. Elbette ki Allah hiç vaxt bizi ayrılıqla imtihana çekmesin, sevdiklerimizden ayrı salmasın. Sadece olarak mahnıdır. Teşekkür ederim Tural Bayramelev yazıp söz musiqisini. Çok da severek ifade ettiğim mahnılardandır. Sana göre sadece olarak mahnıdır. Çoxları için artık özlerine çok şeyler götürdüler. Damla'ya teşekkürler ve konaklarımı təqdim eləmək istəyirəm. Konaklarım bugün maraqlı informasiyalar verəcək bizə. Sevinəcəksiniz. Birçok məsələlərə sevinəcəksiniz. Cahit müəllimi mən təqdim eləmək istəyirəm. Cahit Həsənov bizim memar professor. Cahit müəllim hoş gəlmisiniz. Mikrofona zəhmət olmasa. Hoş gördük. Necəsiz? Sağ olun. Çok güzel əhval ruhiyə. Belə bir gündə bu verişinizdə sərbəst mövzuda olması zənn edirəm ki daha da zənginləşdirəcək tamaşaçılarımızı da xeyli sevindirəcək. Sizi çox sevirəm dəvət eləməyi. Niyə? Siz qurmaqdan danışırsınız, yeniliklərdən danışırsınız. Siz o necə dizaynerlar, necə biz görürsünüz ki bizi bir dəyişirlər. Adi bir belə deyək, bayaqdan danışırdıq stilistlər. Siz də qrup yaradırsınız, şəhər qrup yaradırsınız. Ona görə çox xoşduram sizinlə söhbəti. Gözəl bir, yəqin ki bir gün də söhbətimiz alınacaqdır. Və Tofiq Teymuroğlu, kino rejissor. Klip maker, rejissor ve rejissor, bir de rejissor. Hoş gelmişsin Toyk. Hoş gününüze geldim Lamiye Hanım. Ben de ekran başında bizi izleyen tamaşaçılar salamlayıram. Buradaki qonaqlarımızı salamlayıram. Sizi salamlayıram. Ve bu güzel günümüz, yani hafta hafta başlıyor. Əla gündür. Çok sevirəm birinci günleri. Bugün ses verme günü de referendum günümüzdür. Bəli, çok güzel bir gündür. Ona göre de çok sevirim. Ümumiyyətlə, haftanın başlamağını çok sevirim. Çünkü bu hafta başlayanda geçe başladıqsa, hafta uzunu geçe gedecek. İnşallah bu hafta güzel olacak. Aha, çok güzel olacak, güzel olacak, əla olacaktı. Biz de danışırıq. Biraz sonra sponsorlardan danışacağım, hiç de tələsməyin. Ama en esası olan odur ki, qonaqlarım buradadır ve söhbət kimden başlayayım? Kimden Cahit Məmdən başlayacağım? Cahit Məmdən necəsiz? Sağ olun. Her şey yaxşıdır. Bəli. Başınız qarışıqdı neçə vaxt işlere? Bəli, bizim ən məhsuldar işlerimiz. Bəli. Çox gözəl qeyd elədiniz ki, modanın bir dəb olması, şəhər memarlığına baxanda bu da geniş miqyaslı bir dəbdir. Şəhərlər dəyişilməlidir, şəhərlərdə binalar, inşa olunan binalar, salınan parklar. Çalışırıq ki, hər yeni bir park, bulvar salanda biz yenilikləri tətbiq edək və öz klasik memarlığımız, memarlıq irsimizin atributlarını orada tərənnüm etdirək ki, bugünkü modern olan hansısa bir memarlıq əsəri 10 illər keçdikdən sonra dönsün klasikaya. O ərazidəki modern memarlıqda ərazinin klasik memarlıq irsi tərənnüm olunursa, deməli o memarlıq əsəri yaşayacaqdır. Və bu günlərdə də onu qeyd eləyərdim ki, çox gözəl gündür. Nəyə görə biz memarlar üçün də artıq Sumqayıtda ümumi uzunluğu 4 kilometrə qədər olan bir şəhər bulvarı, Sumqayıt bulvarı 6 ayın içində inşa olundu. Bəli, bu mən bir memar kimi də gözləməzdim. Doğrudan da mən buradan da minnətdarlığımı bildirirəm Sumqayıt Şəhər İcra Hakimiyyətinin başçısı Zakir müəllimə ki, 6 ay müddətində bütün memar və dizaynerləri yığaraq və bu işin öhdəsindən gələ bildi. Yəni bir memar kimi mən özüm də inanmırdım. Bugün bu bulvarda uşaq əyləncə mərkəzindən tutmuş bayraq meydanına qədər. Yəni bütün Sumqayıt əhalisinin, o regiondan gələn əhalisinin Bakı bulvarı ilə yan-yana artıq ikinci bulvarda ictimaiyyətin ixtiyarına verilir. Nə vaxt veriləcək? Deməli bir bu həftə inşallah rəhbərlik tərəfindən açılış olacaq. Nə gözəl, bravo. Bəli, və alqışlayırıq valla sizi canlı mən, canlı. Və digər vilişdə də oldum və ilk dəfə olaraq bizim modelyerimiz Fəxriyə xanım Xalafova ilə də danışmışıq. Burada bulvar defilesi keçirəcəyik və bunu bulvar biz bəli, belə eləyəcəyik ki, bu da mövsümü xarakter daşısın. Ümumiyyətlə bulvarda deyək ki, elə uşağın gəzintisi üçün bir əyləncə mərkəzi kimi bulvara baxmaq olmaz. Bəli. Bulvarda moda defillərinin olması, moda festivallarının olması,
müəyyən tədbirlər, konsertlərin olması, məsələn Fransanın Kan şəhərində bilirsiniz, müxtəlif çeşiddə olur və zənginləşdirir. Bu da turizmin inkişafına xeyli dəstək verir. Mən bir memar mütəxəssisi kimi, yəni ötən il Gəncə şəhərində biz bulvar saldıq, məşhur Əli və Nino əsəri orada abidəsi qoyuldu. Bilirsiniz, 2016-cı ildə Sumqayıt özünün memarlıq və şəhər salmasının intibah dövrünü yaşadı. Bugün Avropa ölkələrinin mən tarixi bulvar və park salınma salnamələrinə nəzər salanda 6 ay müddətində Avropanın özündə belə, paytaxt şəhərində belə bulvar və yaxud park salınmayıb. Tikintinin intensivliyini öyrə. Bu statistik dəqiqdir. Dünya memarları ilə də danışdığımızlarla da bunlar da təsdiqləyirlər. Və bu bir layihə qurtarmamış. Bir iki gün öncə Gəncədə oldum. Gəncədə də yenidən o çayın sağ tərəfində olan, ötən il sol tərəfində saldığımız yenidən bulvar istismara verilir. Yəni bugün Azərbaycanda bulvar, bulvarı, park, parkı, əsrarəngiz tikillər, tikillərə əvəz edilir. Mənə deyilir ki, memar üçün də ən xoşbəxtlik budur və burada da çəki çoxalır, rəqabət çoxalır və necə deyim ki, bazar belə bir vəziyyətdədir ki, yenə dedirəm, Avropadan bir neçə memarla danışıram, il ərzində bir-iki layihəni deyək ki, ən məşhur memarları eləyə bilirlər. Yəni, bugün bulvar bulvara, park-parka zəncirvari şəkildə olmaz. Bizim Astarada bulvar salınıb, Bakı bulvarı var, genişlənir və arzumdur ki, o layihəni də işləmişəm, Lənkəran bulvarı, ondan sonra da deməli Azərbaycan, Bakıya qədər yeganə şəhər olacaq və yeganə Guinness-in yaxın gələcəkdə kataloguna düşəcək və alternativ ki, ölkənin sərhədindən paytaxtına dən bulvar. Belə şey dünyada heç nə olmayıb. Allah-Tala bu gözəlliyi Azərbaycana verir. Sadəcə Astarada olan bulvarla Bakı bulvarı, burada da Sumqayıt bulvarı artıq birləşir. Təsəvvür ki, 200-300 kilometr uzunluğunda ölkədə bulvar. Hansı ölkədə istəsə bunu eləyəməyəcək bundan sonra. Mən indi bu maraqlı, çox maraqlı bir fikirlərdir. Çox maraqlıdır. Bizim üçün də məkan açılır. Əslində qalsa bizim işimiz. Mən elə keçəcəm sənə indi. I Clip Maker film rejissoru. Siz əziyyət çəkirsiniz. Əslində bir çox bir zamanlar deyim də, bir çox vaxtlar deməyim, bir zamanlar film çəkmək üçün Azərbaycana yox, bilet alırlar, gedirlər başqa ölkələrə ki, başqa kadrlar olsun, maraqlı kadrlar olsun, görüntü fərqlənsin. İndi lazım deyil, indi hansı şəhərimizdə, Azərbaycanın hansı şəhərinə geçsin, fərqli məkanlar, fərqli kadrlar. Mən bir müddət İstanbul şəhərində yaşadım, çalışdım, fəaliyyət göstərdim. Orada film çəkdin. Çəkdim İstanbul'da. İstanbul'da Liman adında film musical janrında çəkdim. Sevinc Musayevanın İstanbul'da Liman adlı mahnısına. Sadəcə olaraq orada klip aspektindən uzaqlaşdım. Yəni yeni bir klip şey. Klip deyil. Yəni klip filmin musical janrında. 6 dəqiqə 18 saniyəlik bir qısa metrajlı filmdir. Yəni əvvəli var, ortası var, sujet xətti var, dialoqlar var, finalı var. Hər hamısı da film stilistikasında gözlənilməz sonluq, əvvəli axırda, axırı əvvəldə. Yəni qarışıq bir mövzu və sonunda kulminasiya nöqtəsi finalı. Yəni artıq film aspektindən yanaşdım mən o işə. Alındı mı? Mənə gələn rəylərdən hələm inləyənə kimi pisliyən olmayıb, sadəcə orada bir qan səhnəsi var idi. Oğlanın üstündə olan qan səhnəsinin orada bəzi, bizim bilirsiniz də hər evdə bulur bir kino, lazımdır. Bizim hər bir, biz o qədər unikal insanlarıq ki, hər bir evdə bir həkim var, hər bir evdə bir kinoşunas var, baxan kimi rəy bildirirlər, bu belədir, bu belə deyil, bu belədir. Qan məsələsində biraz problemlər yaşadıq. Mən burdan qan aparmışdım özümdən. Sadəcə orada gömrük xidməti bizim qanımızda aldığından görə mən artıq əllə düzəldəsi oldum. Bir də rəng prosesində. Yox, tamat deyildi. Tamat deyildi. Rəng idi, limon suyudu. Yəni bunun texnologiyası var. Biz keçmişik yəni qrim dərsində. Rəng limon suyuna rəng qatırsan və olur qan. Tort rəngi. Alındı mı, alınmadı mı? Alındı təbii ki. Rəng prosesində də biraz işlədi üstündə. Bizim insanlar hər şeyi təbiisini istəyir. Başa düşsən, mən orada aktyoru öldürə bilmərəm. Həqiqətən maşıb vura bilməz ki, orada doğrudan da qan olsun onun üstündə. O yerində biraz problem olub. Problemlər yaşandı. Qazandırıram. Çünki bəzən olur ki, İnstagramda hansısa bir şəkli paylaşırsan və şəkillərə yazan insanların 90%-ı bilmirsən stilistdirlər, yoxsa meykan. Heç nə deyirlər. Pis rəy yazanlar heç nə deyirlər. Şəxsi qərəzli. Daxil eləyir. Şəxsi qərəzli insanlardır. Uğurlu oldu əslində qalsa. Əslində uğurlu oldu.
şeylerimiz oldu orada. Bir kısa tarihçesini danışım. Həyat tərzi davam edir, proqramımız davam edir və Tofiq qaldığın yerdən davam edəcəksən, amma sponsorumuz Əhməd Çaydır. Amma biz Əhməd Çaydan danışacağıq, sonra Tofiq qaldığı yerdən davam edəcək. Əhməd Çay, həyat tərzi verişinin sponsoru. Əhməd Çay bizim, ya, ümumiyyətlə, professor, bax, yoruluruq, əziyyət çəkirik, hara gediriksə gedək, neynirik? Birinci yadımıza düşən yemək deyil, çaydır. Deyilmi? Ən əsası da o qızğın, gərgin. Hətta vaxt az olanda, o layihələri işləyəndə, doğrudan da düz qeyd elədiniz. Bizim işdiyimiz də çaydır. Bəlkə də mən Lənkəran bölgəsindən olduğuna görə, lap iki qat. İki qat çaydır. Yanımdakıları əziyyətə salıram. Yəni, hər iki, üç dəqiqədən bir. Salam verəndə elə deyilsə, bir çay gətir. Çay işləyən ərəfədə 30-35 stəkan 2-3 saat vaxtında çayla məni ətrafımdakılar təqdim eləməlidir. Bax, onda yaxşı layihələr yarana bilər. 2-3 sahada 35 fincan. Bəli, o qədər mən çox istəyirəm. O 28 milyonluq əhali çay, fincan çay içilir də, bilirsiniz, indi oraya gəlib çıxacam. Deməli, onun 30-35-i 2-3 saatda Cahit müəllimsə, Cahit müəllim, gün ərzə nə qədər olur? Sən də o qədər. Çay yarsın, biz içirik. Əhməd çaydan söhbət gedir, Əhməd çay. Dəhşət çay içənəm, çayı çox sevirəm. Xüsusən də biz zəifaçı olduğumuza görə boğazımızı yaşlamaq üçün. Boğazımıza çay. Onda Emin haradasan? Emin, bizə Əhməd çay dəmlə gətir, xayiş edirəm. Aşağıda dəmlədin, Emin gətirsin. Doğrudan gözəl olardı. Uşaq sponsor olduğuna görə demirəm, Əhməd çay doğrudan da gözəl bir çaydır. Yəni, bütün çayların içində fərqlənən bir çaydır. Yəni, biz çay qurmanları olaraq, yəni biz bunu bilirik də artıq. Düzü, bizim Lənkəran tərəfində, regionda çaylarımız, öz çaylarımız da gözəldir. Amma Əhməd çay da bizim çayımızdır. Baxmayaraq ki, Londonda istehsal olunub. 1986-cı ildə İngiltərədə istehsala başlayıb və fabrik işə düşüb, baş ofis açılıb. 1996-cı ildən isə Azərbaycanda satışa başlayıbdır. Şırlankada, Dubai'da qablaşdırılır Azərbaycana gələn çaylar. Əsas odur ki, o 28 milyon dedim bayaq. Bəli, deməli, dünyanın 80-dən çox ölkələrində Əhməd çay satılır və hesablamalara görə hər gün dünyada orta hesabla 28 milyona yaxın fincan Əhməd çay içilir. Amma, bəli, 5 çay brendindən biridir. Doğrudan. 5 çay brendi varsa, onun biri. Dəqiq faktı bu, bəli. Dəqiq, 2013-cü ildə o 5 çay brendinin biri Əhməd çay olubdur. Elə o vaxtdan da öz brendliyini saxlaya-saxlaya da gedir. Və əsas nə demək istəyirəm? Sən bayaq, Tofiq bayaq mənə dedi ki, Əhməd çayın tarixçəsi var və Əhməd çay da bizə bir qolu gəlib bizə bağlanır. İndi bilmirəm nə qədər. Bir qolu yox, əsas qolu bizdən başlayır. Əsas qolu bizdən başlayır. Çünki mən 2008-ci ildə işlədiyim bir yer var idi. Oranın müdür, mənim də tələbə yoldaşım idi. Biz kino rejissor olaraq bir fakültədə oxumuşduq. Onun qohumları Əmircan Bülbülədən olan bir insan, yəni Əhməd anında bir insan mühacirət dövründə orada ilk dəfə aparıb Azərbaycandan bu çayı toxum olaraq orada başlayıb. Çünki o şirkət gəlib onlara nə qədər demək olaraq axtarıb tapmışlar o nəsli. O nəslə böyük məbləğdə təzminat verməmişlər, mükafat vermişlər. Nədən düşürsünüz? Uzun illər axtarmışlar o insanı. Əhməd bizim Əhməddir. Yəni Əmircan. Bizim Əhməddən söhbət gedir. Ver çayları. Yəni bu fakt. Elə bilirsiniz. Fakt olaraq axırı bilirdim ki, Əhməd, mən neçə dəfə sual vermişəm özüm-özümə ki, Əhmədlərdən söhbət gedirsə, Əhməd Azərbaycan adıdır, bizim adımızdır. Yəqin ki, Əhməd ara, belə baxanda. Hə, deməli Əhməd çay, amma inanın 80-dən çox dedik ki, ölkələrdə satışdadır. Söhbət nədən gedir? Doğrudan da Əhməd çay 80-dən çox, o cümlədən də bizim bütün cütifrilərdən, bütün ölkə, hara gedirsən gedə Əhməd çay var. 93-cü ildən mən görmüşəm, istifadə eləmişəm, çox maraqlı da çay olub. Çox maraqlı çaydır. Mən indi sizə Əhməd çay, Damlanın mahnısı varmı? Bir mahnı oxuyaq, mən çayla sizi, sevgi qatarı, mən sevgi dolu Əhməd çay bu dəqiqə dəmləmişik, gətirmişik və çay təqdim edəcəm, sizin əlinizdə süzülmüş çayı. Bu yanğını
gereksiz eşya kimi hayatına at beni, unut beni, unut beni. Unut ki yaşanacak ne kaldı sabah. Bu sevginin katarı gitti gülüm, gitti daha. Unut ki yaşanacak ne kaldı sabah. Bu sevginin katarı gitti gülüm, gitti daha. Ayrılıqdan oxursam bu sevginin getdi. Allah rəhmət eləsin Şəfa. Bəli, Şəfa xanımın repertuarındandır. Allah ona rəhmət eləsin. Allah rəhmət eləsin. Mən bir söz deyim. Çox gənc yaşlarında bax bu mahnıları oxumaq lazımdır ki bu insanlara rəhmət qazandıraq. İnanırsınız Lamiyə xanım, çox qınıyırlar məni ki. Yox, oxumaq lazımdır. Mahnılarını oxuyursan, insanlara onu izah etmək. Bax oxuduqca rəhmət qazanır. Oxuduqca mən bilirəm ki milyonlarla tamaşaçılar ona rəhmət oxuyur. Xatırlayırlar onu ən azından. Mütləq xatırlı elə bir insan idi ki Türkiyədə mən yaşadığım dövrdə onun bütün radiolar havaya verirdilər. Bu indinin özündə də maddi tərəfin heç istəyən yox idi. Çünki onun dəyişmişdi hətta neçə illər idi. Yəni yenə də verirdilər o mahnıları. Çünki xalq istənilən insanın qəlbindən bir şey anlaya bilmirlər ki istənilən çox yaxşı rep oxumusan. Bəli. Bu uzun illərdir, artıq 10 ildə ölümündən vaxt zaman keçib. 10 ildə o heç kəs oxumadı. Mən buna cürət elədim. Düz bunu bir mənalı da qarşılamadı. Hərə bir cürə yozdu ki təbii ki, kim üçünsə Şəfa daha gözəl oxuyub, kim üçünsə niyə oxudun, sən o mahnıya niyə əl vurdun, ancaq onun bunu mahnılarını oxuyursan, insanlara izah etmək olmaz ki, Leyli məzunu yaşatmaq lazımdır. Yaşatmaq, yaşatmaq lazımdır. Məzunu, məsələn, Leylini məzunu çox bizim xalq artistlərimiz oxuyur. Bəli. Hərəsi özünə özünə məxsus, özünə məxsus yəni, ifa ediblər, əlbəttə ki. Şəfa xanım, Allah rəhmət eləsin, oxuyub, yəni bu mahnı arxivdə, qızıl fondda qalmalıdır, yeni nəfəs lazımdır hər bir işə. Adi Hamlet tamaşasının fərqli-fərqli illərdə, fərqli-fərqli tamaşaçılar, fərqli dünyalar canlanır. Aktyorları oynayıblar, səhnələşdiriblər. Hər çox öz sevinirəm. Var. Hətta gözəl elə mahnılarımız var ki, o batmamalıdır. Elə mahnılarımız var ki, bunlar sizin proqramda oxumuşdum, siz nə qədər sevmişdiniz çox ki. Çox sevim. Bax, indi yenə elə... Nə yaxşı oxudun, nə yaxşı oxudun. İnanırsan, o cür nə yenə qəbul elədim. Elə bildim, ilk dəfədir mənim verişimdə oxuyursam. Təşəkkür edirəm, hər zaman mənim dəstək olmuşsunuz. Bir neçə gün bundan deyir, mən salamlayıram. Çox gözəl insandı. İnanın gəldi. Biz yad elədik Məhəmməd Bahar müəllimi. Mən ona sual verdim ki, Məhəmməd Bahar müəllimin mahnıları oxunur. O dedi, çox sevinirəm. Dedi, oxuyan adamla istəyirəm özüm də gedim oxuyum birlikdə. Bir yerdə oxuyaq mahnıları.
insan bu mahnılar oxunduqca o insanlara rəhmət qazandırılır. İrs qoyub gedib insan. Əlbəttə ki. Ama o irsi xatırlamaq biz Azərbaycanlı olaraq bizim öhdəmizə düşür. Çox gözəl bir şeydir. Çox gözəl də ifa eləmişsən. Allah şəfəyə rəhmət eləsin. Təbii ki, hərənin öz izi. Heç kim onu təkrarlaya bilməz. Hərənin öz dəstəyi. Sən öz yolundan çox qəşəng ifa eləmişsən. Bəli, öz tərzimdə və öz janrımda ifa etdim və inanıram ki, bundan sonra da yani başka bizim ifaçılarımız da müraciət edəcəklər onun repertuarına. Çünkü doğrudan da onun repertuarında başka bir cığır var, başka bir tərz var, başka bir yol var. Sözleri çok mükemmeldir. Oxuyun. Əksəriyyət mahnılarını oxuyun yazıb. Ki insan yaşasın, oxuyun. Məncə belə ruhu yaşayır, görür. Yani mahnını itirməklə, batırmaqla heç nə qazanmayacaq. Əsas sənət odur. Qısa müddətdə yaşadığın dövrdə böyük bir irs bıraxıb gelsin özündən sonra. Sən maraqlı faktlar qoyursan qarşımıza, maraqlı xəbərlər versən, gör nə qədər bir maraqlı xəbərlər oldu. Əhmədçay haqqda xeylaq danışdıq və maraqlı danışdıq. Necə idi dadı? Çox gözəl. Sən də çayın dadına bax, zəhmət olmasa, xurma ilə. Mükəmməl. Və qaldığımız yerdən dedim davam eləyək. Bir dənə də süzün mənim üçün. Mütləq, mütləq. Müəllim, baxın, bax gördünüz. Cahit müəllim. Cahit müəllim, mən sizi çaya dəvət edəcəm. Bizim ekselentdə. Bolluca çay da içək, söhbət edək. O qədər maraqlı bir insansınız siz. Sizlə danışdıqca adam rahat olur, gözəl olur. Mən düşünürəm ki, tez-tez gəlməlisiniz verilişimizə. Toyk, buyur. Qandan danışdıq, sonra... Əslində, yəni ki, memarlıq üslubu ilə Azərbaycan hal-hazırda çox inkişaf edib. Yəni, dünya ölkələrindən sıraya qoyanda biz çox inkişaf eləmişik. Çox inkişaf eləmişik. Şəhər salmada infrastrukturun yenilənməsində həddindən artıq inkişaf yüksəkdir. Sadəcə olaraq məni qınadılar ki, niyə İstanbulda gedib çəkirsən, Azərbaycanda yer yoxdur mu bunu çəkməyə? Neçə il bundan öncə olub? Bu təzə, iki ay bundan öncə çəkmişəm. Bəli. İki ay bundan öncə çəkmişəm. Mən dedim, sizə qurban olaram. Mahnı İstanbul'da limandı. Ben bunu Bakı limanında çekebilmərəm. Mahnının adı İstanbul'da limandı. Mahnının adı İstanbul'da limandı. Ben bunu gedim necə? Yox, nə olsun Lənkəran ki, her portunda, yerdə çəkmək Bakı olar. Portunda, başqa yerdə çekebilmərəm. Bütün abu hava İstanbul'dan gedir. İmkan varsa, Damla, niyə gedib kənar ölkədə çəkdirməyək? Biz demirik ki, kənar ölkələrə, başqa ölkələrə gedib ki, biz heç nə çəkdirməyə ixtiyarımız yoxdur, deyil. Gücü texnikamız da İnkişaf var. İnkişaf eləməliyik. Savadlı bizim rejissorlarımız da var, operatorlarımız da var, əlbəttə ki. Yığın, qəşəy pulunu verin, rejissorumuzu götürün, operatorlarımızı götürün. Elə gözəl operatorlarımız var, istedadlı operatorlarımız var. Klip çəkirlər, yox, film çəkirlər. Gözəl, hər bir verilişin operator əslində hər bir bizim elə gözəl. Buradan salamlayıram, bütün uşaqlarımızı salamlayıram. Hamısı bir sənətkardır. Bizim televiziyada olan operatorlarımız ümumiyyətlə həmişə arxada qalırlar. Bəli. Onları görmürlər. Həm də rejissor heyəti. Mən uzun illər televiziya fəaliyyətim olduğuna görə hal-hazırda başqa bir dövlətlərin televiziyalarında doğmuşam. Rusiya kanalında, bəli. Gürcüstanda, Türkiyə kanalında. Bizim bir operatorun, bir texniki işçinin, bir işıqçının gördüyü işi orada 10 nəfər görür. Bəli. Yəni biz o sahədə də unikalıq. Biz yenə əslində... də bizimkinə də çatmırlar. Yəni bizim işimizi görən, ona görə bu əziyyəti keçən qardaşlarımız var ki, həmişə qalırlar kadr arxasında. Onları mən çox sağ ol deyirəm həmişə. Allah onları necə deyirlər, beyninə qüvvət versin, zehnin açıq eləsin. Zehninə ideyalar gəlsin. Çünki əziyyət çəkirlər doğrudan. Biraz imkanları da olsun, biraz sağlamlıqları da olsun. Hər şey, bir səniyə biraz deyirəm. Deyirəm ki, cəzməm ki, hər şeyin, heç nəyin çoxunu istəmirəm mən. Deyirəm ki, hər şey az-az olsun, amma Qədər. Yaxşı olsun. Yəni, hər şeyin birdən çoxunu istəyirsən, Allah Taala vurub əlindən alır. İstəmirəm. Biraz ideyam olsun, biraz ağlım yerində olsun, biraz imkanım olsun, mənim yox, hamımızın. Və bütün işləri görə bilək. Damla, klip çəkdirmək fikrin varmı? Elə gözəl mövzuya toxundunuz, Lami xanım. İnşallah bu yaxın günlərdə Aha. gənc və istedadlı ifaçı, eyni zamanda bir çox mahnıların müəllifi Nurlan Təhməzli. Aha. Bəli, Nurlan bir mahnı təklif elədi bu yaxın günlərdə. Getdim, baxdım, çox bəyəndim. Nurlanla mahnı yazdıracaq və... Duet mi olacaq? Bəli, duet Aha. olacaq və mahnını kliplə təqdim eləyəcək inşallah. Yəni, Nurlan özünü öldürür ki, mən adətən mahnıları təqdim eləyib sonra klipini çəkirəm. Bir də elə olmayacaq bu dəfə. Mütləq kliplə bərabər təqdim eləyəcək. İnşallah mən çox istəyirəm. Təbii ki, Azərbaycanın peşəkar rejissorları bu işi ekranlaşdıracaqlar. Bizim çox istedadlı operatorlarımız var, rejissorlarımız var. İnşallah rejissor qarşında Bakıda tutup, inşallah. Biz sənə rejissor təklif eləyirik. Böyük məmuniyyət. Əsasən də yeni açılmış parklarda və bulvarda. Məkan təklif eləyirik, rejissor təklif eləyirik. Mən Subqayıtda yaşayıram, görməmişəm yəni yeni açılacaq bulvar. Amma inanın o qədər belə həvəslə danışdınız ki, mən artıq həvəsləndim. İstəyirəm ki, tez bir zamanda gedim o bizim o bulvarımızı görüm. Çünki inanıram ki, çox möhtəşəm alınıb. Çünki bizim şəhərimiz
Özü de güzel şehirde. Kurban olum Azerbaycan'ıma. Doğrudan da Sumqayıtın. Ne güzeldi Azerbaycan. Bəli, Lamiya Hanım girişindeki o Sumqayıt sözü yazılmıştı. Oradan şehre kadar prospektler, Heydər Əliyev Parkı, Heydər Əliyev Mərkəzi, Musiqi Məktəbi, Şahmat Məktəbi, Bulvar, Noxanı yolu. Hazırlar çok güzel hazırlanıb. Çok tamam, güzel. Çoxdan da getmirəm, gerek hə, 6 ay içinde şehrin belə dəyişilməsi. Mən sizi qonaq çağırıram. Gəlin Lamiya Hanım. Sumqayıtda yaşayıram. Bəli, mən Sumqayıtda yaşayıram. Sumqayıt həm də mənim atam. Yo, bulvarın açılışına qonaq çağırsınlar gedim. Cahit mənim, bulvarın açılışına qonaq çağırın gəlin. İnşallah bu memarlıq bir sallaması idi. Bu bir memarlıq hadisəsi idi ki, dünyanın bu kriz vaxtında deyək ki, devalvasiya belə falan heç nəyə baxmadan bugün 6-7 ay ərzində Sumqayıt kimi şəhər Avropanın paytaxt şəhərlərində getməyən işləri, memarlıqları yaratdı özündə. Mən bir söz deməyə istəyirəm Lamiya xanım. Bax, Türkiyədə də olmuşam, Moskvada da olmuşam. Mən dünyanın harasına gedirəmsə gedim, evə gələndə atam, anam hər zaman mənə birinci sual verir ki, şəhər xoşuma gəldi, oralar gözəl idi. Mən deyirəm ki, heç nə Bakıya çatmaz, Bakının hava limanına çatmaz. Heç belə yeməyinə də çatmaz, Azərbaycanın vallahi, dadlı yeməklərinə də. Harada heç gedirim, sevmirəm. Ne bir, iqlimini üç gündən sevmirəm. Artıq, beş gündən artıq belə qala bilmərəm. Qurban olum Azərbaycana. Nə yaxşı Azərbaycanlıyıq. Fəxr edirik Azərbaycanlı. Şəhərimiz işıqlıdır. Dünyanın harasına gedirik, gedək from, deyirsən ki, Azərbaycan. Ooo, hamı səni qarşılayır. Gör, nə qədər gözəl. Ay, Cahit mənim. Biz hər, dünyanın hər yerində biz Azərbaycanla fəxr edirik. Bilirsiniz, ölkəmizin də bu cürə inkişafında, mən də bir memar kimi deyərəm, qısa bir vaxtda Azərbaycanda, deyək, Bakı şəhərində, məsələn, bax, hamımız tanıyır, Üçalov binası tanıyırıq da, üzərində. Bəli. Məsələn, bu özü dünya memarlıq tarixində bir əsər idi, sallanma idi. Xalçaçılıq muzeyi, ondan sonra ən dəhşətli, ən belə sünkar, Allah rəhmət eləsin, dünya şöhrətli memar Zaha Hədidin Heydər Əliyev mərkəzi. Yəni bu sallanmalar, sən dünyaya Azərbaycanın simvoluna, brendinə çevrildi. Deyək ki, Azərbaycanda... Həmişə Bakı şəhərinin brendi suvenirlərdə və yaxud loqalarda qız qalası olmuşdu. Bəli. Yəni son 5 ildə artıq o Üçalov dediyimiz bina, Zaha Hədidin binası brendləşən memarlıq abidələri oldu. Bu Parisdə olmadı. Bəs metrolarımız nə gözəldir? Bəli, bu Romada olmadı, bu deyək ki, Almaniyada baş vermədi. Başqa ölkələrdə metronu axtarmaq üçün bilmirsən, o mı da yazılmış? Bəli, bəli. Deyirsən, hardan girim, bəli, hardan? Bizim metrolar nə qədər gözəldir. Bəli. İşıqlan, axşam olanda hər yerdən mən işıqlanır. Gecəniz, Bakının gecələrini çox sevirəm. Ay, çox. Bakı gözəl. Ümumiyyətlə, Damla xanım da, mehriban diyar. Reysorumuz da, bilirsiniz, Bakı bulvarı deyək ki, var. Parklar haqqında da musiqilər bəslənməlidir, oxunmalıdır. Sumqayıt bulvarı haqqında məsələn oxunmalıdır. Oxuyun da. Bəli. Oxuyun və çəkin. Bəstəkarlar qarşısında məsələ qoymaq lazımdır. Nadir müəllim Əzimov yəqin mənə qulaq asır. Bəli. Yazın, mahnılar yazın Bakı haqqında. Elə Tofiq Quliyev yazdığı kimi siz də davamçısı olaraq daha da belə başqa Bakıdan yazın. Biraz da belə başqa Bakıdan yazın. Bugünkü Bakıdan yazın, bu gözəl Bakıdan yazın. Yaradıcı insan üçün ümumiyyətlə Bakıda hər şey var. Hər şey Akşam var. Çıx bulvara, əlbə bir bərək ver, ruçqavı götür, gələmi götür, qeydləri var. Yayı başqa cür gözəldir. Qışı o gün yağış yağırdı, yağışı başqa cür gözəldir. Belə, biz gözəlik diyarında yaşayırıq və elə gözəlik diyarından da danışacağım sizə, sponsorlarımızdan danışacağım. Dəniz Mebel Salonu, buradan salamlayıram bütün kollektivi. Dəniz Mebel Salonu Həyat Tərzi Verişinin sponsoru, Dəniz Mebel evlərimizin ən seyirləyici güşəsi. Getmisiniz Dəniz Mebel Salonu bugünlərdə? Cavab, bilirəm ki, bir çoxlar dedi, bəli, deyir, mən getmişəm. Aha, buyur. Nə yaxşı getmişdin, nə alacaqdın? Babək prospektində. Babək prospektində, bəli. Bir kravat, yəni çarpayı istəyirdin. Uşaq üçün mü? Yox, yox, böyük üçün. Ala bildinmi? Yenilən, çox güzəşli qiymətlər sərgiləsə. Helə olacaqdı. Katalog üzrə. Nə rəngdə aldın? Almamışam. Seçim elədim. Behliyibdir. Amma alacaq. Yerinə düşüb söhbətimiz. Dəniz Mebel Salonu çoxdandan. İnanın ki, hörmət də oradadır, izzət də oradadır. İnanın, İzzət Bağırıbı demirəm. Hörmət İzzətdən, İzzət Bağırıbı salamlayıram buradan gözəl dostumu. Deməli, endirim eləyirlər. Çatırma quraşdırma pulsuzdur. Bütün yeni dizaynda olan, buyur, nə deyirsən? Müştəri məmuniyyəti var. Yəni, mən onu Türkiyədə görmüşdüm. İnsanlara çay təklif eləyirlər. Rahat olun, döyük. Müştərini elə, artıq ora girəndə özümüz çox vacib bir insan kimi. Əgər çay təklif eləyirlərsə, onda verilişdən sonra gedək biz orada da bir çay içərik.
Bəli, dəniz mebel salonu bu gözəl mebel dəstələrinin məkanı, gözəllik məkanı deyəndə, rahatlıq məkanı deyəndə dəniz mebel salonu yada düşür əziz tamaşaçılar. Babək prospektində yerləşən dəniz mebel salonu 6 mərtəbəli binamıza mütləq bir baş çəkin. Bilirsiniz niyə? Çünki yeni mebel dəstələri daxil olubdu, yeni rənglər daxil olubdu, gözünüz oxşayacaq. Yeniliklər gətirəcəksiniz həyat tərzinizə. Evlərinizə istirahat dolu dəqiqələr bəxş edəcəksiniz, köhnəni atırsınız, təzə alırsınız. Demirik hamısını, yox, bir-bir. Ən azı yumuşaq dəstdən başlamaq olar, necə ki görürsünüz. Qonaq yumuşaq yataq dəstə alan hər bir kəsə bahalı hədiyələrimiz var. Bu cehiz kampaniyasına da daxildir. Çünki cehiz, görürsünüz ki, gedirlər deyirlər, cehiz alıram. Həm qonaq, həm yataq, həm yumuşaq dəst götürəcəyəm. Onda cehizlikdə çatışmayan nə bahalı bir əşya varsa, o bahalı əşyanı dəniz mebeldə tapdısa, onu sizə hədiyə eləyirlər. Belə ki, endirimlərimiz davam eləyir. Bu günlər üçün də endirimlər var. Mütləq gedin, mütləq rahatlıq yaradın özünüzə. Mütləq sevin dəniz mebel salonunu. Çünki studiyamızda gördüyünüz bax bu yumuşaq dəstə dəniz mebel salonundandır. Həm rəng baxımından, həm görüntü, həm keyfiyyət, həm gözəllik baxımından. Bilirsiniz ki, hər şeyin düzünü danışan bizik və hər gözəlliyin də düzünü təqdim edən həyat tərzi. Dəniz mebel salonu həyat tərzi verişinin sponsoru dəniz mebel evlərimizin ən seyirləyici gülşəsidir. Aha! Həyat tərzi davam eləyir. Necədir sizin həyat tərziniz? Bizdə burada hər şey yaxşıdır. Çayımızı içirik, mebel aldıq. İndi danışacağım bir şirkət var ki, o şirkət xanımların dostudur. Damla, evdə iş görürsən? Can, evdə olanda bəli. Nə işləri görürsən? De. Yüngül, qabları yumaq, yeri yığışdırmaq. Qab yumaq yüngüldür. Yəni ağır iş deyil də. Ay, ay xanımlar. Qab yumaq yüngül işdir. Mənim üçün ən çətin iş o deyil. Dırnaq gedir. Dırnaq pozulur. Lak gedir. Dırnaq boyası gedir. Dırnaq qırılır. Qab yumaq ən çətin işdir. Sonra nə iş görürsən? Bəzi paltarlarım var ki, onları maşına atmıram. Əldə yürsən? Bəli, onları əldə yürürəm. Nə gözəl. Bəli, elə köynəklər var ki, elə məsələn. Ağıllı başlı iş görürsən, qız sən nə gözəl işlər görürsən. Yalan nə deyim, işin 90%-ini. Pərdə yürsən? Anam, yox, yox, elə işlər görürsən. Çılçıraqları silirsən? Onu, bəli. Anam pəncərə silirsən? Cəzalandıranda, bəli, bəli, əlbəttə ki. Pəncərə də silirəm, lüstru da silirəm, sonra anam bir də görürsünüz ki, qabı qaşığı tökürdür, buraların tozunu al. Nə gözəl. Bütün Bəli. İşləri görür. Amir xanım, ümumiyyətlə bizdə elə bir şey var ki, yəni efir insanları elə bilirlər ki, heç bir iş bacarmır. Yəni belə bir psixoloji. Bacarmaqdan söhbət getmir, vaxtımız yoxdur. Mənə indi bayaqdan telefon zəngləri gəlir. Və soruşlar, haradasan? Deyirəm, harada olacağım, canlı efirdəyəm. Əslində, evdə çox maraqlıdır. Biz işimiz çoxdur, ona görə çatdırmırıq. Yəni, indi onu da deyəcəm, bayaq kim zəng eləyib deyir, haradasan? Amma ki, mən ailəndən danışmaq istəyirəm. Nədir Aylin? Aylin Qrup Təmizlik Xidmətləri şirkətidir. Deməli, pərdə yuya bilmirsən, görürsənmi? Divan, kreslo təmizləyə bilmirsən, görürsənmi? Deməli, bizə kömək lazımdır. O işləri əslində kim görürdü sizdə? Anam, hamısını O, anaya əziyyət vermək olarmı? İnanırsınız, xalça yuma məsəl üçün yerləri var. Xalça da yuyurmama. Təsəvvür eləyin ki, mən özümü öldürürəm ki, xahiş eləyirəm. Nə olar yuma, biz göndərək xalçaları Adı yusunlar. Adı nədir ananın? Mədinə. Mənə deyir ki, onlar mənim kimi təmizləyə bilməzlər. Mədinə xanım, ay gözəl ana, mənim də anamın adı Mədinədir. Ay bizim analarımız. Mənim nənəmin adı. Bəli. Allah can sağlığı versin bütün analara. Gözəl xanım, mən sizə kömək göndərirəm, Aylin qrupu. Heç belə nə bundan sonra xalça yumayacaqsınız, nə iş görməyəcəksiniz, nə də damlanı işlətməyəcəksiniz, cəzalandırmayacaqsınız. Aylin qrup Aləmzər xanıma buradan təşəkkürlərimizi bildiririk. Nömrələri görürsünüz, tək əldən səs çıxmaz. Çox işlətmək olmaz. Komanda lazımdır, briqada lazımdır ki, gəlsinlər, bütün işlərə kömək eləsinlər. Bundan sonra Mədinə xanım bilirsən nə edəcək? Əhməd çay dəmləyib verəcək qonaqlara. O qonaq deyirəm, bəli, o briqadaya qonaq deyirəm. Çünki qonaq şəklində gəlirlər, əl atırlar, bütün işlərimizə kömək eləyirlər. Nə iş varsa, hamısını görüb qutarıb, sağollaşla, bax belə ayaqlarını təmiz gedirlər, ayaqqabılarını geyinib çıxırlar. Xalçalar da necə yuyurlar? Deməli, xalçanın arxasınca da gəlirlər, qapını döyürlər, qadınlar olur. Mən deyirəm ki, bəs ağırdaq necə aparacaqlar? Yox, qadınlar daşıyır aparır, qadınlar yuyur gətirir.
xalçadan gül iyisi gəlir. Başqa yerdə uduzdurmaq lazım deyil. Bax, bütün köməklik, belə köməkliyə kim qaçar? Belə köməklik də. Mən buradan çıxanda mütləq Aylin qrupa mütləq əlaqə saxlayın. Bəylər, xanımlarınıza heç əziyyət verməyin. Xanımlar evdə demirəm, xorayı da pişirsinlər, çay da dəmləsinlər baş üstə. Amma daha bu xanımların köməyinə gələn Aylin qrupa təşəkkürlər. Telefon açın. Ofislər üçün, evlərimiz üçün, yeni təmirdən çıxan evlərimiz üçün, yeni tikili binalarda aldığımız böyük mənzillər üçün, evlər üçün və villalar üçün xüsusilə Aylin qrup və deyim ki, Aləmzar xanım rəhbərləridir. Başda özü gedir. Başladısa iş, öz işin başındadır. Bundan gözəl heç bir şey olabilməz. O gün deyirəm, Aləmzar xanım, bu qədər vaxtınız varmı? Hamının işi, deyir, hamının işin dalınca getməsəm, bilmərəm orada nə var, nə yox. Əlbəttə. Bütün evlərə, çünki deyir, mən o işçiləri ora təhvil verirəm. Düzdür. Oradan da o evləri deyir, o işçilərə təhvil verirəm. Çox maraqlı komandadır, mən oradan salamlayıram və hamısına can sağlığı arzulayıram. Belə, kömək, Aylin qrup təmizlik xidmətləri. Yeniliklər olduqca bizim dişlərimiz asanlaşır. Asanlaşır, vallahi. Əlbəttə ki. Və 30% endirimlərimiz davam eləyir. Art dekorda gəlirəm. Gəlirəm, bax, bu gözəl heykəlciyin yanı. Art dekordan danışacağım qısaca. Art dekor gözəllik məkanı. 30% endirimlər var bu günlərdə. Bax, bu bayram günlərində, gözəl günlərdə, hansı günlər, ad günlərində nə işiniz varsa, nə günləriniz varsa, əlamətdar günləriniz, onda mütləq art dekora gedin. Art dekor Nəriman Nərimanov prospekti 8C ünvanında yerləşir. Nərimanov heykəli ilə üz-üzə yeni tikili binanın altında iki gözəl salonumuz var, art dekor salonları. 30% endirimlərimiz sayılı günlər qalıb. Bax, bir neçə gün bu davam eləyəcək. 30% endirimlərdən mütləq istifadə edin. Mütləq 30% endirimlərlə alın. Əgər bir hədiyyə almaq istəyirsinizsə, kiməsə bir hədiyyə bağışlayacaqsınızsa, kimisə evinə qonaq gedəcəksinizsə, ilk dəfə ora gedirsiniz və ya bir neçə nəfərə hədiyyə, bir neçə nəfərə təkbətək hədiyyə almayın. Bir dənə ev üçün meyvə qabı, gül qabı və ya bir şirniyyat qabı alırsınız, göndərirsiniz. 3-5 xanım birdən sevinir. Evə get də axı, evdə qalacaqdı. 5 adamı yerinə bir dənə hədiyyə. 30% endirimlərlə art dekor. 30 mən deyim ki 24 karatlıq qızılla işlənilibdi. Swarovski qaşlarla, bax əlində Swarovski qaşları var bu gözəl aksesuarın studiyamızdakı. Amma gördüyünüz bax art dekoru göstəririk. Art dekor salonunda da çox gözəl məkan olduğu təbii ki artıq bilinir. Gözəllik sevən hər bir kəsi xüsusilə Cahid müəllim diqqətlə baxır. Cahid müəllim, sizin işlərinizə belə deyək, rahatça bax art dekordan istifadə edə bilərsiniz hər bir işiniz. Siz heykəltaraş kimi, bir dizayner kimi, mən sizə daha professor i̇stifadə deyin. İstifadə edərik. Bax bu nə gözəldir, düz mən bunu heç yerə vermirəm. Bir şəhər parklarında ümumiyyətlə belə müxtəlif mövzulu heykəllər, figurlar işlədirik. Yəni siz dediniz ki, bu qızıl suyuna da çəkilir. 24 karatlıq qızılla. Çox gözəldir. Qaralmır, ağarmır. Bundan sonraki layihələrdə mütləq işlədir. Bu yenilik ilə ki, qızıl suyuna çəkilmiş bir heykəldən də bir parklarımızda qoyulsun. Mütləq, inşallah. Və 30% endirimləri unutmayın. Artıq ora gedin, 30% endirimlərdən istifadə edin. Sonra süjetimiz var mı bugün? Arıqlama. Aha, bir süjeti də təqdim edəcəm, daha sonra söhbətimizi davam eləyək də belədir. Yəni, bizim sponsorlarımız, dostlarımız var ki, o dostları mən təqdim eləməliyim, yoxsa məndən küsələr. Hələ biraz sonra sizə ev də alacağım, belə ki, Melisa qrupdan danışacağım. Rahatlığın, gözəlliyin məkanı, həyat tərzi. İstədiyinizi bizdə əldə edəcəksiniz. Melisa qrupdan danışacağım biraz sonra. Necə ki, siz ipoteka yolu ilə, 20 illik kreditlə və ya nəqd pulla ev alacaqsınız. Hardan onu biraz sonra deyəcəm sizə. Amma hələliksə, Gülnarə Şərifova Azərbaycana gözəl bir aparat gətiribdir. Arıqlama aparatıdır. Yəni, bölgəsəl arıqlayırıq. Haramızda daha çox pi varsa, o piyləri aradan qaldırmaq üçün gözəl bir aparatımız var. Hardadır? Estetika Gözəlliyi və Sağlamlıq Mərkəzində. Harda yerləşir Estetika Gözəlliyi və Sağlamlıq Mərkəzi? Bakı şəhər bağları var. Şəhər bağları massivi var. Gözəl bir belə deyə, binalarımızın yanında yeni tikili bina var. Onun altında gözəl estetika klinika. Mən çox danışdım. Gəlin süjetimizə baxaq. Gözəl aparatdır və artıq iş prosesləri başlayıb, müraciət edənlər çoxdur. Necə gedir işlər? Yaxşıdır, çox sağ olun Amiya xanım. İşlər yaxşıdır.
baharatı indi xanımlar çox sevir. Niyə? Çünki yey yarıqlayırlar, yeməklərdən qalmırlar. Yox, diyeta yoxdur. İndi diyetoloqlarımız inciməsin, 35 yaşından sonra depolaşmış yağlar ərimir. Depolaşırlar və bu yağlar inatlaşır orqanizmada. Ən əsası doğulmuş qadınlarda, ana olan qadınlarda qarın ətrafı, sonra sallanmalar, bəli. Onları aradan qaldırmaq üçün kriolipolizi tövsiyə edirik köməkliyindən, bəli. Bugünkü pasiyentimiz də desən doğuşdan sonra problemlər yaranır. Bugünkü pasiyentimiz çox sürətlə arıqlır, yəni onu da qeyd edirik. 68 kilo ilə girmişdi seansa, artıq 6-cı seansıdır, 59 kilo düşübdü, bəli, 69 kilo, bəli, bir də ana olandan sonra çatları qalmışdı bədənində, xoşa gəlməz çatlarıydı. Göstərən sonra bu aparatı müəyyən suallar doğurdu. Bir çox insanlar elə bildilər ki, bu piylərdir. Bir çox insanlar suallar verdilər, elə bilər sudur. Nədir bu? Bu glitserindir. Bəli, glitserindir. Bu spesiali mayədir. Çünki bu süsü mayədir ki, bu bədənlə aparatın kontaktı yaranmasın. Çünki bədəndə xoşa gəlməz izlər qala bilər. Onun üçün də o qaynayan içindəki glitserindir. O yağ deyil. Ancaq içinə yığılan bu pil, məsəl üçün bu artıq ət, onu biz kriolipoliz aparatı ilə dondururuq və həmən o kriolipoliz aparatı həmən o xoşa gəlməz yağları parçalayır. Aparatın özəlliyi odur ki, sağlam arıqlayırsan, həm yeyirsən, həm arıqlayırsan. İstədiyi bölgəsəl zayıflama deyir buna türklər. Məsəl üçün, bu gün Xumar xanımın qarın hissəsi arıqlayır. Məsəl üçün, o birisi seansda qoyuruq bel hissəsinə. Xanım anadır, məsəl üçün, süd verir, uşağına süd verir. Yemək də istəyir, həm yemək istəyir, həm arıqlamaq istəyir. Onun üçün də bu aparatı seçirlər ki, sağlam arıqlamaq, yiyə arıqlayırlar. Soruşaq özündən, necəsiz? Sağ olun, yaxşı olarsınız. İşittim, 9 kilo arıqlamışsın. Bəli, 9 kilo arıqlamışım. Bəli, 6 proseduradan sonra. Necədir? Ümumiyyətlə, bəyənirsiniz. Təbii ki, artıq buradasınızsa bəyənirsiniz. Sözsüz ki, artıq 6-cı seansda bəyənirəm. Ağrı yox, xeyir yoxdur qətiyyən. Xoşdan gələn hisslər, yəni ağrı incitmir. Çox yaxşıdır, xeyir. Və rənglər dəyişir. Yaşıl, qırmızı, o sualı da mənə verdilər. Qırmızı olanda nə olur, yaşıl olanda? O artıq aparatın özəlliyidir. Özəlliyidir. Soyuq, yaşıl soyuq verir, qırmızı isti verir. O artıq orada balans yaradır. Radiofrekans cihazımız, yəni kriolipolizə köməkçi bir vasitədir. Bu aparatımız arıqladır, bu aparatımız isə ütülüyür. Yəni, gözəl bir vücuda bədənə xanımlar sahib olurlar. Aziz xanımlar, bu cihaz çox gözəl və möcüzələr yaradan bir cihazdır. Onun üçün də buyurub gələ bilərsiniz Estetika Gözəllik Sağlamlıq Mərkəzinə. Bax belə, Gülnara xanım, təşəkkür edirik. Bu gözəl aparata görə Damla da dedi ki, mütləq getmək lazımdır. Çünki hər bir xanım məncə biraz əziyyət çəkir. Xüsusən də pəhrizdən sonraki arıqlayırsan, istərsəməz dəridə müəyyən boşluqlar yaranır. Yolunu gözləyirlər. Get, nömrələri gördün, kim hara istəyir. Amma ad günləri var, mən istəyirəm ad günlərini bir təbrik edək birlikdə. Bir mənim oğlumun ad günüdür. Balaca son beşiğimin adı günü. Çox üzr istəyirəm böyüklərdən. Gözü dolusu görəsiniz. Çox sağ ol. 7 yaşı olur. Nicatımın 7 yaşı olur. Çox sevinirəm əslində. Xoşbəxtdir. Doğrudan deyirlər ki, valideyn üçün o uşağın böyüyü, kiçiyi olmur. Ona görə də heç fərq qoymuram aralarında da. Elə onun da adı günü, bunun da adı günü, elə bilirəm ikisində bayramıdır. Bugün Nicatımın doğum günüdür. 7 yaşı olur. Təbrik edirəm ürəkdən. O uşaqdır. O hələ başa düşmür. Təbrik və ya... Elə bir daha onu deyir ki, mənə deyir ki, dünən 3 gündən sonra mənim adı günüdür. Deyirəm, yox oğlum, sabahdır. Deyir, sabahdır, yes. Bilmirəm, yəni sabah birisi gün, amma əsas odur ki, uşaq bilir ki, nəsə ad günüdür və o gün sevinmək lazımdır. Aha, ona görə ürəkdən təbrik edirəm və can sağlığı arzu edirəm Nicatın bütün istəyənlərinə.
Həm özünə, həm də kim Nicatı çox istəyir. Anam o vaxt deyirdi ki, mən uşağımı çox istəyir, Allah onu çox, mən də onu çox istəyirəm, Allah onu çox istəsin. İndi də həmişə. Allah xoşbəxt eləsin. Allah hamını xoşbəxt eləsin. Yeri gəlmişkən dostum Sərxan Kərəmoğlu'nun bir doğum günüdür. Çox ürəkdən təbrik edirəm, gözəl aktyor, rejissor Sərxan, sənə can sağlığı arz edirəm qardaş. Günə-gün olsun balalarının toyunu görəsən. Sonra Günel Ələkbərovanın bizim pişik Günel deyirik də. Müğənnimizin dünən doğum günü idi. Onu ürəkdən təbrik edir. Günelka, sən də balalarının toyun görəsən inşallah ki, amin, inşallah. Can sağlığı ən əsaslı bizim üçün. Biraz da ruzu bərəkət və salam. Sonra bizim texnikimiz var, texnik. Vüqar müəllim, Vüqar, sənin doğum günün mübarək olsun. Bəs bayaqdan heç demirsən burada sənin təbrik. Ad günündür bugün. Ürəkdən təbrik edirəm Vüqar. Can sağlığı arzu edirəm. Gün o gün olsun. Bax belə kollektiv surətdə sənin toyuna gələk. Belə dedilər mənə. Hamı da deyir, bəli, bütün kollektiv hamı sevinir. Hamı səni ürəkdən təbrik eləyir, can sağlığı arz eləyirik sənə. Ta kim qaldı deyin. Bu kimin ad günüdür? Hamısını ürəkdən təbrik eləyir. Bu münasibətlə Damla oxusun. Bəli, böyük məmnuniyyətlə. Mən gənən deyiləm, özləmə yar sevən deyiləm. İstəsəm səni, sevsəm də səni, olsam da deli. Amma yenə qurur, o məni vurur. Gözləmə, mən gənən. Sevən deyiləm, istəsəm səni, sevsəm də səni, olsam da dəli. Amma yenə qurur, o məni vurur. Amma yenə qurur, o məni vurur. Söylə bu işin yox mu olacaq, sənsizlik olur. Qəlbimə samcı çəksəm də acım. Amma yenə qurur, o məni vurur. Söylə bu eşkin yox mu alacaq, sənsizli olub. Qəlbimə samcı çəksəm də acım. Çəksəm də acımı. Amma
bravo. Bu ad günü olanlara aid idi. Onlara ərmağan olundu Damla tərəfindən. Damla, sənin bir pərəstişkarın yazır. Və mən ümumiyyətlə istəyirəm Leyla xanım. Leyla xanımın dayısı qızının sənin böyük pərəstişkarındır. Bayaqdan yaz, Facebook, Instagram səhifəmizə yazır. Çok və Leylaşkanın, deməli Leylanın dayısı qızının doğum günüdür. Aytaç xanımın doğum günüdür. Çox xahiş edir onu efirdən deyək. Dedik. Bəli, təbrik edirik. Aytaç xanımı ürəkdən təbrik edirik. Damla da qoşulur, Cahit müəllim. Bəli, biz də təbrik edirik. Hamımız ürəkdən təbrik edirik Aytaçı. Bəli, Anaşka 2002 yazır bunu. Yəni yazmışam, sizin adınız nədir xanım? Yazıb Leyla xanım. Təbrik elədik. Yəqin ki, bizdən razı qaldınız, Leylaşka. Belə, söz verdiyim kimi bizim Evalax mı? Alax. Alax. Bəli, Alax. Hardan neçənci mərtəbə? Çox yüksək mərtəbə olmasın. Üçün. Yuxarı mərtəbəni xoşlayırsınız. Mən sevmirəm. 3-5. Doğrudan Cahit müəllim, əslində ev hansı mərtəbədə olsa daha yaxşı olar? Evin birinci və yaxud 15-ci mərtəbəsindən asılı olmayaraq, evin içinin dizayneri, formatı çox gözəl, harmoniya yaradırsa. Eşitdiniz? Fərqi nədir 1-də 15-dir? Əsas gözəlliyi onun interyerinin yaradılması. Amma belə deyirlər, deyirlər aşağı mərtəbələr adətən biraz qiyməti aşağı olur, yuxarı mərtəbələr bahalı olur. Bəli. Niyə? Lift işləməyən binalarda isə əksin olur. Əksinədir. Yəni o belə göstərici deyil tikindi də belədir. Əsas odur ki, binanın davamlılığı. İndi müasir dövrdə tikilmiş binalarda təbii ki, yəqin ki şəhərin bəlkə panoramına görə standartlar var. Bəli, standartlar var Fövqəladə Hallar Nazirliyində. Artıq o yəni texniki baxımdan hamısı demək olar ki, tam şəkildə baxılır. Hər mərtəbədə ekspertizalar keçir. Amma bizdə belə şey yoxdur. Bizdə qiymətlər çox gözəldir. Bizdə çox rahat. Sevgi olsun, evin içində. Fərqi yoxdur neçənci mərtəbə. Doğmalıq olsun, istiliyi olsun. Deməli, Melisa Qrup bizə evlər təklif edir. Deyir ki, heç kim evsiz qalmasın, hamının evi olsun. Çox gözəl bir fikirdir, gözəl bir işdir, savab işdir. Hamının evi olsun ki, bax, bayaqdan təqdim elədiyimiz bu sponsorlardan da o evin içini həm dolduraq, həm təmizlik xidməti çağıraq, həm çay içək, harada ev olmalıdır. Ev isə Melisa Qrupdadır. Melisa Qrup buradan təşəkkür edirəm böyük şirkətimizə. Melisa Qrupda bilirsiniz ki, çox gözəl evlər var. Birinin ünvanını bir deyəndə bir belə deyək, şəhərciyin ünvanını mən sizə deyim. 20 yanvar gələndə Tusiya tərəf yolun solundadır. Böyük bir şəhərcikdir Melisa Qrup. Özüm getmişəm, görmüşəm evləri, maraqlanmışam. Çox gözəl, rahat evlərdir. Mən deyəcəm indi şərtləri sizə. Deməli, əsas odur ki, alıcıların rahatlığını təmin edəcək yaşayış kompleksləri ilə bazarda keyfiyyət və rahatlığın ünvanına çevrilən Melisa Qrup 2000-ci ildən fəaliyyətə başlamışdı. Şirkət fəaliyyətinə başladığı gündən etibarən insanların komfortunu və rahatlığını düşünərək inşaat sektorunda inamlı addımlarla irəliləməkdədir. Aldığınız mənzilin tikintisinin bitməsini çox gözləmədən və üstəlik təmir üçün əlavə pul xərcləmədən istədiyiniz və arzusunda olduğunuz tam təmirli mənzil sadələşmiş sənədləşmə əsasında qovuşacaqsınız. Belə şey yoxdur. Ev alırsan, adətən fikirə qarsan, kim eləyəcək təmir, nə qədər xərcim çıxacaq? Belə şey yoxdur. Təmirli ev verirlər sizə. Melisa Qrupun bütün yaşayış komplekslərində daimi su, işıq və qaz sisteminin təminatı var. Bu nə deməkdir? Hər şey var. Hələ daha nələr var, görürsünüz. Kadrlardan görürsünüz bugün necə gözəl, böyük bir şəhərcik sayılır. Yeraltı hafta dayanacaq hipermarketlar, kafe və restoranlar, uşaq bağçası, fitness spa, 24 saatlıq təhlükəsizlik xidməti, təmizlik xidmətləri, açıq hava idman sahələri, mərkəzi isitmə sistemi. Buyurun, bu gözəl xidmətlər. Mənzilləri həm nəqd, həm də sərfəli ipoteka şərtləri ilə çox rahat əldə etmək olar. Elə bilirsiniz ki, sizə zamin lazımdır, arayış lazımdır? Yox. Sizə nə lazımdır, bizə nə lazımdır? İlkin ödənişsiz manatla 20 il müddətinə tək şəxsiyyət vəsiqəsi ilə zaminsiz və arayışsız ev verirlər bizə. Daha başqa nə istəyirik ki? Bütün mənzillər tam təmirli, ilkin ödənişsiz, tam təmirli, çıxarış və texniki pasportu, isti soyuq suyu, mərkəzi isitmə sistemi və qaz ilə təchiz olunur. Bravo Melisa Qrup, bravo. Belə bir şəraitdə biz hər kəsə ev təqdim edirik və arz edirik ki, heç kim evsiz qalmasın. Şəxsiyyət vəsiqəsi olsun bir dənə. Deməli, ilkin ödəniş olmayacaq, zamin olmayacaq. Heç bir arayış olmayacaq. Bir dənə şəxsiyyət vəsiqəmizi götürüb gedirik. Gedən kimi açarı götür, gir yaşadın.
yani aslında gitmeliyik, görmeliyik, seçim eləməliyik. Hansı ev istəyirik, neçənci mərtəbə istəyirik, necə? Hipermarket, markete getməyəcəksən. Desəm ki, bahça axtarmayacaqsan. Olmuşam. Vəssalam. Heç nə axtarmayacaqsan. Hər şey həyatın içindədir. Bir şəhərcikdir Melisa Group. Mən buradan təşəkkür edirəm Melisa Group'a və təqdim edirik sizə ki, əziz tamaşaçılar, hər birinizin evi olsun. Ən azı ipotekayla, 20 illik ipotekayla gedib ev ala bilərsiniz. Həyat tərzi efirdədir. Maraqlı söhbətlərimiz var. Burada nə xoş mənə ki, Damla da ev almaq istədi, Tofiq da ev almaq istədi və bir neçə işçilər var burada, Damlanın ancaq işçiləri. Ancaq ev mövzusu gelir burada. Ev mövzusu bir axtan danışırıq, danışırıq, söhbətləşirik. Mən gedib özüm görmüşəm deyə öz gördüklərimi də təbii ki deyirəm, aşılıram söhbətləri. Əslində gözəldir, həyat tərzi bu deməkdir, həyat tərzimizi dəyişmək bu deməkdir. Şahid mən, necədir vəziyyət? Yaxşı, bəxtə, mən gözəl danışıram, siz qulaq asırsınız. Çox amma dostlarımız var. Çox gözəl çaydan da içdi. Aha, necə idi dadı? Ki, bəli, çox gözəl, çox ətirli və ovqat qatdı bizim verilişimizə. Deli. O damaqda çayın dadı qalır saatlarla. Və rəngi qalmır ha. Əlbəttə ki, sonra... Dadı qalır damaqda, dadı qalır, amma rəngi qalmır fincanda. Bəzi müəyyən çaylar var ki, görsən, sonra ha yursan getmir, başlayırsan müəyyən dərmanlar axtarmaq. Yeyinti məşəli rənglər qatırlar deyəndə çaya, o bax, yüzden bax, burada qatqısız, qalmır, gözəl, hər cür çayı var Əhməd çayın. Yenidən Əhməd çaya qayıdacağım bir balaca. Deməli, istənilən çay, məsələn, Seylon, qara, yaşıl, jasmin, assam və bir çox meyvəli çayları var ki, Əhməd çayın dadından doymaq olmur. Əhməd çay. Dadlı çay, Əhməd çay bizim çay, Əhməd çay bizim həyat tərzimizin çayı. Belə, gözəl çay. Belə, deməli planlarımız var. Qarşıda Gəncədə desən nəsə bir böyük bir tədbir olacaq. Buyurun. Bəli, indi hal-hazırda Gəncəllər salamlayaq. Gəncəllər bizim Gəncəllər salamlayıram. Gəncə şəhər, Gəncə mənə də doğum olan bir yerdir. Başçısına da Elmar müəllimə də salamlayıram. Və o Gəncə bulvarının sağ tərəfində də bəli, belə bir Elmar müəllim tapşırıq verdi ki, yəni biz burada Nizaminin heykəli var, həmin 1200 metrə uzunluğu olan bulvarın bəli, sağ sahilində salınacaq bu ərazidə Nizaminin xəmsəsinin 5 əsərinin hərəsinin modern üslubda heykəlini ayrı-ayrı qoyaq və fantanlar qoynunda. Və burada hərəkətli, musiqili də fəvvarələr olacaq, yəni bulvar qırağında insanlar xəmsə əsərlərinin, qəhrəmanlarının, heykəlinin önündən keçə-keçə və körpünün bu başının o başında da artıq Nizami Gəncəvinin heykəli var, bir kompozisiya yaradılacaqdır. Və bunları da biz eləmişik. Ən əsas da ki, ötən dəfə də sizin verilişdə dedim, hər bu verilişin aralarında da fasilələr vermədən Dağlıq Qarabağda bizim başda Şuşa olmaq şəhəri ilə bütün şəhərlərimizdə yaxın gələcəkdə inşa olunacaq qələbə abidə komplekslərinin layihəsini işləmişəm. Yenə artık də işləyirəm. Hazırdır. Bəli, hazırdır da. Artıq ki, və bu layihə abidələrin də özündə dediyimiz kimi hərəkətli abidələrdir. Yəni gözləməmişəm ki, alınandan sonra bir vaxt alıb işləmək. Və bugün dünyada bizim işlərimizə ikili standartlar olan bir ərəfədə, bu yanğının içərisində bunun indi işləyib effekti çıxartmaq məncə yaxşı olar. Nəinki orada və burada da ideyalarım da olub ki, bir daha da deyirəm, bütün dünya ictimaiyyəti də biləcək. Bu dünya memarlığında ilk dəfə idi ki, bizim Qarabağda qoyduğumuz qələbə abidə komplekslərində, parklarında, abidələrimizdə göz yaşları, ağlamaqlar olmayacaq. Olmayacaq. Ora baxan baxacaq ki, xeyir şərə qalib gəldi. Bəli. Ağ qaranı üstələdi. Bu park fəvvarəli, gəzintili, musiqili. Yəni biz siz cəmiyyətin o deyək ki, tör töküntülərini başqa ölkəyə terror eləyənlərinin yer aralanıb ikən ora yuvarlanması bilavasitə abidələrlə heykəllərdə orada görünəcək. Görünəcək. Bəli, bax bu layihəni işləmişəm. İnşallah yaxın gələcəkdə demişəm yenə də deyirəm bir gün Azərbaycan xalqı biz Bakıda yatacağıq. Səhər ya 4 olar ya 5. Bütün küçələrdə qışqırıqlar gələcək. Bu gecə Azərbaycan ordusu Ali Baş Komandanın əmri ilə Qarabağı tamamilə boşaltdı. İnşallah. Qışqırıqlar sevincdə. İnşallah. Bəli, İnşallah. Və o abidələr də qurulacaq. Layihənin tikilməsi üçün biz ora yollanacağıq. İnşallah. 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 Yəqin ki Tofiq də orada klip çəkəcək. O gözəl. Çox gözlə... az qalıb.
Az qalıb, inşallah. Damla, uğurlar arzu edirəm. Təşəkkür edirəm. Arzu edirəm ki, daima səsin efirlərdən gəlsin. Oxuyasan, yaradasan. Çox gözəl, qəribə bir səsinin tembri var Damlanın. Seçilir. Yanığı var. Radioda heç adını çəkməsinlər sənin heç vaxt. Amma bilinir ki, bu Damladır. Yəni, öz yerin, öz dəstixətin oldu artıq bu çox məkanlarda. Çox minnətdarım, bəli, axır ki. Axır ki. Amma çətinliklə olmalıdır, bu belə olmalıdır. Bəli. Heç nə asanca gəlirəm, mən gəldim, mən bilirsən nə gözəl müğənniyəm. Bilirsiniz, bu flankəs nə gözəl müğənnidir, onun dırnağına çatan olmaz. Nə, belə şeylər var bəli, mı? Belə şey yoxdur. Hamının öz yeri var. Hamı da öz, bütün müğənnilərin hamının öz yeri var. Hamı da öz yerini bilsə daha yaxşı olacaq. Allah zəhməti ilə olanda. Burdan sözüm prodüserlərədir. Prodüserlər, hörmətdən salmayın müğənniləri. Xahiş edirəm. Əsas odur, düzdür. Bəli. Bugünkü gündə prodüserlər çox hörmətdən salır. Çox hörmətdən salır. Özlərini ilk növbədə, sonra da müğənniləri çox hörmətdən. Çox belə danışırlar, bacardıqları qədər, bildikləri qədər və bilmədikləri qədər. Hər şey burun. Eləməyin, müğənni yazıq oxuyur, sənəti ilə məşğuldur. Bilmir ki, onun arxasında prodüser nə iş görür. Eləməyin. Hamını, müğənnini çalışın, hörmətdə saxlayın. İnansın, özünüz... çəkdiyimiz məhsullara müğənnidən çox prodüser gəlir müdaxilə eləyir. Prodüser müğənnini hörmətdən də sala bilər, hörmətə də mindirə bilər. Yəni, nə savadı var, nə təhsili var, nə bir prodüser şey. Prodüser də demək olmaz, vallahi. Bilmir ki, məntiqi nədir ki, bu stekanı bura niyə qoymuşsan, bunu oradan niyə? Müğənnini qalıb qıraqda. Gəlib rejissorun işinə qarışır. Ay, sağ ol. Mən nə bilim, müğənninin işinə. Müğənnini sən burada qəşi oxumamışsan, baxarsan heç musiqi savadı yoxdur. Heç bir şey sən yoxdur. Sən nə bilim, mən nə bilim, belə gözəl bəstəkaran baxırsan, heç musiqi yazmağın ixtiyarı yoxdur. Bu şeylər yoxdur. Dəyməyin müğənnilərə, yəni, qoyun işləsinlər, qoyun hörmətini qazansınlar. Xatirində işləmək lazım deyil, brend xatirində işləmək lazım. Məncə bax, də. Bunun məğzi burasındadır. Məncə də. Bilirsiniz, o sponsorlar tapılırlar oradan buradan, bilirsiniz. Yüngül, yəni gündəm şəklində, yəni bilirsən, vizual baxımdan çox olmaq deyək ki, plakat sat. Bu əslində reklam marketing deyil. Ən azından kod, Kotlerin marketingin əsasları kitabını heç olmasa əlifbanı oxusunlar ki, bilsinlər ki, marketing nədir, brend nədir, imic nədir. Bax budur. Mənə o cümlədən Damla xanımla da bir verilişdə olmuşduq biz əvvələrlə. Çox sağ ol ki, göz halal zəhməti ilə. Hörməti ilə gəlir. Hörməti ilə. Damla Damla vəziyyəti. Bir müğənni var idi. İnanın onu prodüser hörmətdən salmışdı. Televiziyalarından davası başlanmışdı. Qızın özünün xəbəri yox idi. Hamı başlayırdı ona zapret qoymağa. Gözəl də oxuyanda adını çəkmək istəmirəm. Dostumdur, yaxın dostumdur. Hamı, mən qarışıq dedim ki, dostluq elir öz yerinə, gəlsin Əhməd çay içək, söhbət eləyək, amma efir, çünki o qədər qıcıqlandırmışdı prodüser bizi, hamımızı. Elə başqa qonşu kanallarda da, başqa verilişlərdə də hamı qıcıqlanmışdı. Sonra bir gün qıza, biz də demirdik, çörəyinə bahis olmurduq, heç kim onu qıza demirdi. O xanım bir gün onu işdən azad elədi, o xanım bütün yollar, sonra dedi ki, mənə niyə demirdiniz? Dedik, nə deyək? Yəni, sənin yanında olan prodüser səni hörmətdən salırsa, biz sənə nə deyək? Və sözün görmürsən. Bu belə gedirdi yəni söhbətlər. Yəni əsas da o bilmirəm, müğənnini əgər birinci qoruması o prodüser deyilən və ya köməkçi deyilən bir adamlar olmalıdır. Artıq əşi danışmasınlar. Bəli, heç kimə dil qaytarmasınlar. Bir də pressadır, televiziyadır. Bu insanlarla mütləq işinizi düzgün qurun. Mən belə deyirəm. Məncə müğənniyə birbaşa çıxmaq lazımdır. Çünki prodüserlər indiki dövrdə barmaq sayıdır. Məsələn, mən Asif Kərimovla 2 dənə layihə işlədim. Asif Kərimov, burdan salamlayıram dostumu. Toliki salamlayıram, Tariq Əliyevi salamlayıram. İki, bəli. İl dalbadal, mən montajda rejissorum mən idim. Mən o insandan zövq aldım. O mən bilmədiyim şeyləri də mənə öyrətdi. Çünki o adam çox unikal bir adamdır. Yəni o tipli insanlar, yəni işini bilən azdır, barmaq sayıdır. Və digər müğənnilərlə işləyən prodüserlər var ki, onların prodüserlə danışmaqdansa birbaşa müğənnilə danışmaq daha məsləhətdir. İnanırsınız, Ləmə xanım, bəzən olur ki, mən sənət yoldaşımla, dostumla bir yerdə bir məclis olur, bir iş olur, zəng edib danışmaq istəyirsən, prodüserə deyirsən ki, məsəl üçün mən sizlə nə danışım? Verin məsəl üçün müğənninin özündən telefonu, özünlə danışaq. Şəxsi nömrədir, verə bilmərik. Bilirsən necədir vəziyyət? Əslində belə deyək. Televiziya işçisində mən Lami xanım, mən necə sizinlə prodüser vasitəsilə danışım? Prodüserdən prodüserə fərq var. Asif Kərimovla hər şeyi danışmaq olar. Tariq Əliyevlə də hər şeyi danışmaq olar. Tolika zəng edirsən, deyirsən, bilirsən ki, cavabı nədir və bu işi görəcək. Biri də var, tanımadığın, yoldan tapılan biri gəlir ki, mən Damlanın prodüseruyam, mən buyam, deyirsən, ay bala, mən səni tanımıram, ver Damlaya sözümü deyim. Yox, siz nə lazımsa mənə deyin, deyirəm, heç nə demirəm, qutardı. Çağıracaqdımsa da çağırmıram, çünki mən tanımadığım, tanınan prodüserlər var ki, mən buradan salamlayıram hamısını, o prodüserləri, o təşkilatçıları qucaqlayıb bağırma basıram və bütün sözümü onlara deməyə hazıram. Valla, adam var ki, mən... Eltona söz demək üçün elə Tolik bəs eləyir mən. Əlbəttə ki. Düzdürmü? Heç Eltonu axtarmırıq, Tolik axtarırıq. Amma var ki, müğənnini axtarırsan, yanındakını tanımırsan. Çox dedim,
qalsın yarısı sabaha. Əslində, yəni çox desəm, açacağım söhbətləri. İnstitusiyaya təşəkkürlərimi bildirirəm, bugünkü mənim imicim. Qusik Simon, Zeynəb, make-up Zeynəbimə təşəkkürlər. İnstitusiyaya Nigar İbrahimova başda olmaqla bu gözəl saç düzümü. Baxın, kim ürək istəyirsə, xanımlar bilirəm, çox soruşurlar indi necə eləyib arxası hörüklərdir. Amma bu da Qusik Simonun ideyasıdır. Təşəkkürlər Qusikimə və Zeynəbimə vizaj ustama. Nigar başda olmaqla İbrahimova. Və Axçiçəyimə təşəkkürlər. Çiçəyim, Həci müəllim, buradan böyük təşəkkürlər sizə hər şeyə görə. Həci müəllim, 20 milli yax çiçəyim öz fəaliyyətində gözəl və belə deyim, hər birimizin həyatına gül və çiçək qatan ax çiçəyimə təşəkkürlər. Damladan sonuncu mahnı gəlirmi? Bəli, mənə təşəkkür edirəm dəvətiniz üçün, Ləmiyyə xanım. Çox minnətdaram. Hər zaman sizdən müsbət enerji alıram. Mənəvi dəstəyiniz mənim üzərimdə sonsuzdur. Çox təşəkkür edirəm, çox minnətdaram. Oxuyaq mı? Şad oldum sizinlə tanışdığıma. Bəli, biz də şad olduq. Buyurun. Feriyere kederdir aşacak sabrımız enne susurum susursan özüre özürsen bir hatta kaderdir iş neden sebepsiz gideceğim ben sabrım dostluyum sen kaderim özürsen ben sabrım dostluyum sen kaderim özürsen. Çok oldun, öldürdün sevgimin değerini. Aşık oldum sevgine, hayatı sevdim. Sevgine paha sattım eslerini. Çok ödedim kederimle.